Kosmik Tədqiqatlar İnstitutu və Günəş Yer Fizikası İnstitutunun Günəş Astronomiya Laboratoriyasının mütəxəssisləri mart ayı üçün proqnozlarını bölüşüb və yazın ilk ayında maqnitosferin necə olacağını bildiriblər. Gündəm Azın xarici mediaya istinadla xəbərinə görə ekspertlərin fikrincə ayın fırtınalı sonu və başlanğıcı gözlənilir. Martın ortalarında möhlət mümkündür. Martın 1-ində maqnitosfer həyəcanlı olacaq. Bunlar fevralın sonunda yer kürəsini vuran 3 günlük fırtınanın son əks sədalarıdır. Martın 4-ündə hər şey sakit olacaq və artıq 5-ində yenidən qasırğalar gözləmək olar. Martın 6-sında astronomlar əsl maqnit qasırğanı proqnozlaşdırırlar, lakin zəif G1 səviyyəsində. Ertəsi gün maqnitosfer də həyəcanlanacaq. O zaman vəziyyət martın 15-nə qədər, bu tarixdən sonra isə 25-nə kimi sakit olacaq. Martın 26-sında güclü maqnit qasırğası başlayacaq ki, bu da G3 səviyyəsinə çatacaq. Ertəsi gün isə G2 səviyyəsinə inəcək.